Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva Zəngilana səfəri çərçivəsində 110 kilovatlıq Zəngilan yarımstansiyasının açılışında iştirak ediblər. Ağalı kəndində həyata keçirilən Ağıllı kənd layihəsi çərçivəsində görülən işlər, Zəngilan Beynəlxalq Hava Limanında tikintinin gedişi, eləcə də Dövlət Sərhəd Xidmətinin rayonda yerləşən hərbi hissəsinə yaradılan şəraitlə tanış olublar. Dövlət başçısı rəqəmsal yarımstansiyanın təməlini də qoyub. Zəngilanın Ağalı kəndində həyata keçirilən Ağıllı kənd layihəsi çərçivəsində görülən işlər davam etdirilir. Layihənin icrası ilə bağlı 110 hektardan çox ərazidə tikinti aparılır. Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva burada görülən işlərlə tanış olublar. Ərazidə innovativ tikinti materiallarından istifadə olunmaqla 200 fərdi ekoloji evin, 4 iki mərtəbəli qeyri-yaşayış binasının, 360 yerlik məktəbin və 60 yerlik uşaq bağçasının tikintisi həyata keçirilir. Burada müasir şəhər salma standartlara tətbiq olunacaq. Ərazidə kənd təsərrüfatının təşkili və inkişafı ilə bağlı da bir sıra işlər görüləcək. Artıq torpaq sahələrinin əkinə yararlılığı qiymətləndirilib və hazırlığa başlanılıb. 600 hektar ərazidən 412 hektarının minalardan təmizlənməsi üçün müvafiq işlər aparılıb. Layihə çərçivəsində ictimai fermanın qurulması nəzərdə tutulur. Burada ağıllı idarə etmə sistemi data və təhlil mərkəzindən həyata keçiriləcək. Qeyd edək ki, layihənin təməli 2021-ci ilin aprelində qoyulub. Zəngilan Beynəlxalq Havalimanının tikintisi də aparılır. Uçuş enmə zolağının uzunluğu 3000 metr olan havalimanında tikinti işlərinə bu ilin may ayında başlanılıb. Havalimanı bütün növ təyyarələri, o cümlədən ağır yük təyyarələrini qəbul etmək imkanına malik olacaq. İşlərin 2022-ci ildə tamamlanması planlaşdırılır. Dövlət başçısı və Birinci xanım Zəngilan Beynəlxalq Havalimanının tikintisi ilə tanış olublar. İşğaldan azad olunan ərazilərdə zəruri sərhəd müdafiə və mühafizə infrastrukturunun yaradılması üzrə fəaliyyətlər də davam etdirilir. Dövlət Sərhəd Xidmətinin Zəngilan ərazisindən keçən hissələrinin mühafizəsini həyata keçirən hərbi hissə kompleksi istifadəyə verilib. Möhtərəm Prezident, Cənab Ali Başkomanda, hərbi hissə baxışa hazırdır. Xidmət rəisi General Polkovnik Quliyev, xoş gəldiniz Cənab Prezident. Hərbi hissə 15 hektar ərazini əhatə edir. Burada qərargah binası və əskər yataqxanası, lazımı şəraitlə təmin edilən iş otaqları, yeməkxana və digər tikililər daxildir. Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva yaradılan şəraitlə tanış olublar. Dövlət başçısına hərbi hissənin xidməti istifadəsində olan zirehli döyüş maşınları, atıcı silahlar, qumbara atanlar, iri çaplı plyumyotlar, zenit qurğuları və digər texniki vasitələr təqdim olunub. Prezident İlham Əliyev Zəngilanda rəqəmsal yarımstansiyanın da təməlini qoyub. Yarımstansiyada elektrik veriliş xətti tamamilə yenidən qurulacaq. Elektrik şəbəkəsində ağıllı şəhər, ağıllı kənd layihələrinin infrastrukturu üçün bütün imkanlar mövcud olacaq. Belə ki, yaşıl enerji mənbələri şəbəkəyə inteqrasiya olunur. Bərpa olunan enerji mənbələrinin şəbəkələrə inteqrasiyası rəqəmsal yarımstansiyada avtomatik idarə edildiyindən elektrik enerjisi təchizatında fasilələrin yaranması tam aradan qaldırılır. Rayonda 110 kilovoltluq Zəngilan yarımstansiyası istifadəyə verilib. Yarımstansiya ilk növbədə rayonda yerləşən hərbi hissələri, sərhəd xidmətinin obyektlərini, bir sıra infrastruktur layihələri həyata keçirən müxtəlif dövlət strukturlarının, yol tikinti şirkətlərinin obyektlərini elektrik enerjisi ilə təmin edəcək. Prezident İlham Əliyev Zəngilan yarımstansiyasını işə salıb.